Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona kadar izleyin ki, ekstra haberlerde görebilirsiniz. İndi isə xəbərə keçək. Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə Baş İdarəsi İnsan Alveri ilə məşğul olan Bərdə rayon sakinini həbs edib. Lent Azapaya istinadlı xəbər verir ki, Bərdə rayonu sakini Quliyev Aytəkin Vaqif qızının Azərbaycan vətəndaşı olan qadınları Türkiyənin Samsun şəhərinə apararaq cinsi istismara məruz qoyması faktı dinin insan alverinə qarşı Mübarizə Baş İdarəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində ifşa edilib. Faktla bağlı başlanılmış cinayət işi üzrə istintaq baxılması üçün Bakı Ağır Cinayətləri Məhkəməsinə göndərilib. Bakı Ağır Cinayətləri Məhkəməsinin hakimi Rahib Salmanovun sədrliyi ilə keçirilmiş məhkəmənin hökmünə əsasən Quliyev Aytəkin Vaqif qızı cinayət məcəlləsinin 144.2.1, 144.2.2 və 144.2.4.1-ci maddələri ilə təqsirli bilinərək 8 il müddətinə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib.